Bakıda baş veren yangında bir nəfər hayatını itirib, hadisə Yasamal rayonunda baş verib. Çox mərtəbəli yaşayış binasının 7-ci mərtəbəsində başlayan yangında 2 otaqlı mənzilin bir otağı sıradan çıxıb. Xilas edicilər yangın yerinin kəşfiyyatı zamanı bir nəfərin meydinə aşkar ediblər. Yaxın mənzillərdə yaşayan 25 sakin təxliyə olunub, mənzilin qalan hissəsini yangından mühafizə etmək mümkün olub, hadisə ilə əlaqədar müvafiq təhqiqat aparılır.